dönendi, sırayındı. Ben okudum sosyal şebekede ki, veyahut da gördüm ki, 6-7 nefer ki var, harici ülkedediler. Güya ki bunlar dövlət çevrilişini hazır işler görürler. Neyin yerler? Bunlar bazı adamlardılar. Mən tarix boyu görməmişim ki, uzaqda otura-otura dövlət çevrilişinə cəhd göstərsinlər. Belə şey mən görməmişim. İndi deyirlər belədir. Amma bir məsələn bilmək istəyirəm. Görəsən bunların dövlətə, xalqa vurduğu ziyanlar, 6-7 nəfər cavan uşaqların adlarını çəkirlər. Bunların vurduğu ziyan daha çoxdur, nəinki Əli Həsənovun. Hansınız ziyanı çoxdur? Əli Həsənov bu saat oturub Türkiyədə. Və deyir ki, mən səhətimlə məşğulam, baş-başa qalmışam səhətimlə, mənlə işiniz olmasın. Və s. Beylaxı. Nə oldu bunun xəstəliyi, vəzifədən çıxan kim birdən-birə baş qaldırdı? Bilirsiniz, millət uzun illərdir. Şikayət məktubları yazırdı. Göndərdi prezident administrasiyasına. Uzun illərdir. Və günün də axırında qucaq-qucaq məktubları götürüb yandırırdılar. Buradan onun içindən verilən məlumatdır. Və bunların heç biri çatmırdı prezidentə. Hər halda mən belə işmişəm. Güya prezident bunları bilmirdi, xəbəri yox idi. Olsun. Buna deyərlər poçtovi biznes. Hər məktubun biri 30-40 manatı idi. Prezidentə yazılan məktublar. Bunu çölə atırdılar. Yazıb göndərirdilər. Amma indi birisi yazmağa ehtiyac yoxdur. Mən nağıllarda qabaq uşaq vaxtı oxuyurdum ki, padişah fahir libas olurdu, çıxırdı küçüyə, bazara, görün millət nə gündə yaşayır, necədir. İndi bunu bilməyə, necə deyərlər, sosial şəbəkələr vasitəsilə baxıb öyrənmək olar. Sosial şəbəkələrə baxın, görün millət zibil üstünə birbirlərini qırır, millət zibil yeyir, pul yoxdur millətdə, millət əlatsız qalıb. Ancaq öz saadətlərini, xoşbəxtliklərini görürlər uzaq Sibirin şaxtalı çöllərində. Tək burdan çıxım gedim, canım qutarsın. Bilirsiniz, millət belə məhv olur. Bugün bizim reallığımız budur. İndi bütün hadisələri biz yekunlaşdırıb, qoyuruq günahı Mehdiyevlə Əli Həsənovun boynuna. Bunların günahı çox böyükdür. Məgər bu iki nəfərdilər. Doğrudanmı Respublikanı bunlar iki nəfər ancaq doluyurdular? Yox, baxın sosial şəbəkələrə. Gör millət nə gündədir. Millət dərman ala bilmir, kütləşmə gedir. Həqiqətən, millət bərbat haldadır. Bizim xarici siyasətimizə diqqət vermək lazımdır. Xarici İşlər Nazirliyində attestasiya olmalıdır, yoxlanılmalıdır. Necədir, hansı səviyyədə bunlar bilirlər? Sahəni bilirlər yoxsa yox? Ümumiyyətlə, bütün sahədə getməlidir attestasiya. Biz dəfələrlə dediyim kimi, Xarici İşlər Nazirliyində Türkistan idarəsi açılmalıdır. Nəyin bahasını olsun, Türkistan idarəsi. Və təsəvvür edin ki, Çində yaşayan Uyğurlardan tutmuş, Triestdə yaşayan türk dilli xalqlara qədər, hamısının birləşməlidir, bunlar olmalıdır.